Hoş gördük hər birinizi, əziz dostlar, salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir və bugün də çox maraqlı bir mövzu ilə sizin qarşınızdayıq. Yəqin hər biriniz müşahidə etmişsiniz ki, son bir neçə il ərzində, xüsusilə də son koronavirus pandemiyasının yayıldığı aylarda Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli, onun ətrafında olan trollar, eləcə də Sevinc Osman qızı, Qənimət Zahid, Cəmil Həsənli və başqaları aktiv şəkildə erməni təbliğatı ilə məşğuldurlar. Onlar tez-tez Ermənistanın demokratik ölkə olduğunu, inkişaf etdiyini, çiçəkləndiyini, Paşinyanın demokratik bir lider olduğunu, eyni zamanda Ermənistan ordusu haqqında ağız dolusu tərif yağdırırlar. Amma bütün bunların əvəzində isə Azərbaycan xalqını, Azərbaycan dövlətini aşağılayırlar, hətta Azərbaycan ordusunu təhqir etməkdən belə çəkinmirlər. Hansı ki, Azərbaycan ordusu bugünə qədər bir çox şəhidlər verib. Aprel döyüşündə Ermənistan ordusuna öz yerini göstərib. Bütün bunları bilə-bilə Əli Kərimli və onun trolları Azərbaycan ordusu haqqında ağızlarına gələni danışırlar. Bəs bütün bunlar nə üçündür görəsən? Əli Kərimli və onun ətrafı nə üçün erməni təbliğatı ilə məşğuldur? Onlar hansı səbəbdən bu qədər ermənilərlə yaxınlıq edirlər? Bax, bu səbəbləri bir balaca araşdırmağa cəhd göstərdik və düşündük ki, Azərbaycan cəmiyyəti üçün bu çox vacibdir. Əvvəla ondan başlayayım ki, hər biriniz çox güman ki, xatırlayırsınız, Azərbaycan Xalq Cəbhəsi Partiyası ilə Erməni kəşfiyyatının, erməni lobbisinin və erməni diasporasının təsirində olan təşkilatlarla zaman-zaman əməkdaşlığı olub. Məsələn, Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir gənclər komitəsinin sədri var idi. Onun Əli Kərimlinin ən yaxın adamlardan biri olduğunu hər kəs yaxşı bilirdi. Və 2008-ci ildə təxminən il bu cür olar, təqvim bu cür olar. Əli Kərimli həmən Gənclər Komitəsinin sədrini Gürcüstana ermənilərlə danışıqlara göndərir və həmin danışıqlarda təsəvvür edin ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Qarabağı 2000 dollara satmış olur. Bu, təbii ki, bizim gözümüzün önündə baş verən hadisə olduğundan fakt olaraq hər birimizin diqqətində qalır. İkinci bir məsələ isə Əli Kərimlinin oğlu ilə bağlıdır. Əli Kərimlinin oğlu dəfələrlə Amerika Birləşmiş Ştatlarında ermənilərlə, erməni lobbi təşkilatlarının üzvləri ilə görüşlər keçirib, təbii ki, Əli Kərimlinin xeyrinə. Hətta daha qabarıq şəkildə separatçıların rəhbəri olmuş Bako Sarkyanın oğlu ilə birgə Azərbaycan əleyhinə çıxışlar ediblər və konfransda təmsilçilik həyata keçiriblər. Yəni, gördüyünüz kimi, Azərbaycan Xalq Cəbhəsi Partiyası dəfələrlə, zaman-zaman ermənilərlə əməkdaşlıq edib, onlarla Azərbaycan əleyhinə olan planlarda yer alıb. Bugün artıq fərqli bir mənzərənin şahidi olmuşuq. Artıq Əli Kərimli özü və oğlu birbaşa olaraq ermənilərlə kontaktdan çəkinir və dolayısıyla öz əlaltıları, Sevinc Osman qızı, Qənimət Zahid kimlərin vasitəsilə ermənilərlə əməkdaşlığını davam etdirməkdədir. Yəqin ki, artıq hər biriniz izləmişsiniz ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının erməni təbliğatını əsasən Osman qızı və Azərbaycan Saatı kanalı, YouTube kanalları həyata keçirirlər. Sanki Əli Kərimlidən, Sevinc Osman qızıdan və Qənimət Zahiddən ibarət bir erməni şər üç bucağı formalaşır. Və onların da kanallarında kimlər çıxış edirlər? Leyla Yunus, Arif Yunus, Ramiz Yunus, Arif Məmmədov, Cəmil Həsənli, Gültəkin Hacıbəyli və s. və başqaları. Sadaladığım ilk 4 nəfərin özü şəxsən ermənidir, erməni kökənlidir. Yunusovlar və Məmmədov. Onlar birbaşa olaraq erməni nəslinə aiddirlər,
onların kökləri ermənilərdən gəlir və bu səbəbdən də daim erməni təbliğatına məşğul olub erməniləri müdafiə edirlər. Və əlbəttə ki, digərləri də yerdə qalanlar Azərbaycanlı olsalar da bugün erməni bulağından su içirlər, erməni süfrəsindən qidalanırlar. Bax, bu səbəbdən də Şər üç bucağında onlar da çıxış edirlər, Azərbaycan əleyhinə böhtan ləkəyaxma kampaniyası reallaşdırırlar. Əslində, hər şey göz önündədir, gün kimi də aydındır. Sevinc Osman qızı Əli Kərimli və Qənimət Zahidin yaratdığı erməni üç bucağının və onun ətrafında olan erməni kimilərin əsas məqsədi ondan ibarətdir ki, xüsusilə indiki çətin bir zamanda Ermənistanın lehinə olan bir təbliğat qurmaq, Ermənistanı daha da şişirtmək, onun inkişaf edən demokratik ölkə kimi təqdim etmək və bunun əvəzində isə Azərbaycan dövlətini gözdən salmaq, Azərbaycan hakimiyyətinə ləkə gətirmək, şəhər böhtan atmaq, xalqla Azərbaycan hakimiyyəti arasında uçurum yaratmaq və sonda əlbəttə ki, Azərbaycan dövlətinin özünün iflasını təşkil etməkdir. Sual edə bilərsiniz ki, baxı, bunlar azərbaycanlıdırlar, onların bəziləri Azərbaycanda yaşayır, niyə belə bir şey etsinlər? O zaman belə bir məqama da diqqət etmək lazımdır. Bütün bu şərq üç bucağının başında duran Əli Kərimlinin ailəsi ümumiyyətlə Azərbaycanda deyil. Oğlu Amerika Birləşmiş Ştatlarındadır, onun bir qızı var, bir də kiçik oğlu var, o ikisi də Londondadır. Həyat yoldaşı da daimi olaraq Londonda məskunlaşıb, ara sıra Bakıya gəlib gedib. Yəni, buradan özünüz görürsünüz ki, Əli Kərimlini Azərbaycanla bağlayan heç bir məqam yoxdur. Ailəsi də burada deyil. Qənimət Zahid zaten Azərbaycanda deyil, ailəsi ilə birlikdə Fransada yaşayır. Sevinc Osman qızı da Azərbaycanda deyil, o da Amerika Birləşmiş Ştatlarında yaşayır. O ki, qaldı onların erməni ekspertlərinə, Yunusovların heç biri Azərbaycanda deyil, onlar əsasən Avropa və Amerikada məskunlaşıblar. Cəmil Həsənli, o da Amerika Birləşmiş Ştatlarında məskunlaşıb, qızını bir ingilisə ərə verib və onun hesabına Amerika Birləşmiş Ştatlarında oturum alıb, hal-hazırda orada tozlu arxivdə eşələnməklə məşğuldur və əlbəttə ki, özünü səfir kimi təqdim edən, lakin səfirlikdən belə anlayışı olmayan Arif Məmmədov, o da Avropa ölkələrinin birində məskunlaşıb. Gördüyünüz kimi, əziz dostlar, bunların Azərbaycanla heç bir bağlılıqları yoxdur və bu səbəbdən də ermənilərin, Ermənistanın, erməni lobbisinin xeyrinə canla başla təbliğat aparırlar. Əlbəttə ki, bu kontekstdən çıxış edərək sizin diqqətinizə bir sıra misalları çatdırmaq istəyirəm ki, sizə daha da aydın olsun ki, bu erməni üç bucağının fəaliyyəti nədən ibarətdir, kim üçün və nə üçün həyata keçirilir. Bu günə qədər Osman qızı Azərbaycan saatı kimi YouTube kanallarında, Əli Kərimlinin eyni zamanda onun trollarına məxsus, eləcə də Azərbaycan Xalq Cəbhəsi Partiyasına aid sosial şəbəkə, xüsusilə də Facebook hesablarında Ermənistan əleyhinə, Paşinyan əleyhinə, Ermənistanı aşağılayan, Ermənistanın işğalçılıq siyasətini ifşa edən hər hansısa bir material gedibmi? Varsa təqdim etsinlər. Yox da axı belə bir şey. Adlarını çəkdiyim sosial şəbəkə resurslarında bir dəfə də olsun işğal olmuş torpaqlarımızdan danışılmayıb. Bir dəfə olsun Xocalı soyqırımı ilə bağlı mövzuya toxunulub, Ermənistan hakimiyyəti ittiham edilməyib. Həmin o resurslarda istər Sevinc Osman qızı olsun, istər Qənimət Zahid olsun, istər Əli Kərimli olsun, bir dəfə də olsun ermənilərdən və Ermənistan hakimiyyətindən tələb etməyiblər ki, Azərbaycan torpağını azad etsinlər. Əksinə, onlar daim Qarabağ məsələsini elə təqdim ediblər ki, sanki Azərbaycan hakimiyyəti, Azərbaycan xalqı, Azərbaycan dövləti günahkardır ki, Azərbaycan torpaqları işğal altında qalır. Əgər onlar bugünə qədər işğal əleyhinə, soyqırım əleyhinə və yaxud da ki, Ermənistan hakimiyyətinin əleyhinə hər hansı bir fikir söyləyiblərsə, Azərbaycan dövlətinin xalqının maraqlarına uyğun material paylaşıblarsa, yazı yazıblarsa, buyursunlar, göstərsinlər. Yox da axı belə bir şey. Onlar bircə dəfə də olsun Ermənistanda kobud şəkildə pozulan insan haqlarından danışmıyıblar. Hətta həqiqin ki, hər biriniz xatırlayırsınız ki, Ermənistanda keçirilən seçkilərdə
minimum bir müxalifət namizədi ya güllələnir, ya bıçaqlanır, ya da həbsə atılır. Niyə bundan danışmır Əli Kərimli? Nə üçün Sevinc Osman qızı Qənimət Zahid Paşinyanın korrupsiya əməllərindən danışmır? Elə bu yaxınlarda bəlli oldu ki, Ermənistanın baş nazirinin həyat yollaşının hesablarını 1,5 milyon avroluq korrupsiya pulu var. Niyə bunu ictimailəşdirmirlər? Dəfələrlə olub ki, Ermənistanın əleyhinə olan beynəlxalq hesabatlar yayılıb. İnsan hüquqlarının pozulması ilə bağlı, azadlıqların təmin edilməməsi ilə bağlı, korrupsiya halları ilə bağlı, cinayətkarlıqlarla bağlı. Amma bircə dəfə də olsun, görmüşsünüzmü ki, Sevinc Osman qızı, Qənimət Zahid, Əli Kərimli bu barədə bir fikir söyləsin, bir material yaysın. Xeyr olmayıb, varsa göstərsinlər. Yox da axı belə bir şey. Onlar əksinə Azərbaycan əleyhinə təbliğat qururlar. 2019-cu ilin sentyabrın 2-sində sosial şəbəkələrdə paylaşılmış şəkli götürüb 2020-ci ilin may ayının 9-unda, 10-unda paylaşaraq bu dünən keçirilib, Paşinyan Şuşada parad keçirir kimi təbliğ edib Azərbaycan xalqında mənfi rəy yaratmaq, Azərbaycan hakimiyyətinə təzyiqləri artırmaq üçün təbliğat aparırlarsa bu insanlara deyiləsi başqa söz varmı? Yoxdur. Çünki onların əsas məqsədi, bir daha qeyd edirik, erməni maraqlarına xidmət etməkdir. Yaxud da ki, bütün dünyanın hazırda Paşinyanın faşist nəvəsi olması ilə bağlı materialları gündəmə gətirib. Bu barədə geniş ictimai müzakirələr gedir. Amma Əli Kərimli, Sevinc Osman qızı Qənimət Zahid yenə də susur. Nədənsə Paşinyanı özləri üçün toxunulmaz bir lider hesab ediblər. Təbii ki, bunun nədən irəli gəldiyini hər birimiz bilirik, amma yenə də düşünülməli məqamlar var. Adlarını çəkdiyim şəxslərin yer aldığı erməni üçbucağının və onun ətrafında olan erməni əsilli ekspertlərin əsas fəaliyyəti ondan ibarətdir ki, Azərbaycan əleyhinə hansısa bir QHT, bir hesabat yayarkən onu elə təqdim edirlər ki, sanki Azərbaycanda vəziyyət xaotik həddə çatır. Onlar Paşinyanın Qarabağ səfərini hər dəfə elə təbliğ edirlər ki, erməni mətbuatı bunların yanında yalan olur. Sanki bunlar Ermənistanın və Ermənistanın baş naziri Paşinyanın mətbuat xidmətinin rəhbəridir kimi davranırlar. Hər gün güya Azərbaycanda etiraz aksiyaları var, Azərbaycanda əhali acından ölür kimi təbliğat aparırlar. Yalan üzərində, şər böhtan üzərində bir informasiya hücumu təşkil edirlər. Bütün bunlarla yanaşı Azərbaycan ordusunun zəfəri olan aprel döyüşlərinə ləkə gətirirlər. Tərtər hadisələri kimi qondarma bir hadisələri ictimailəşdirirlər. Xudafərin layihəsi məsələsində isə Azərbaycanın diplomatik uğurunu görmür, bunun əvəzində erməni maraqlarını müdafiə edirlər. Bir daha qeyd etmək istəyirəm ki, Əli Kərimli, Sevinc Osman qızının Qənimət Zahidin yer aldığı şər üçbucağının əsas tezisləri və gəliri heç şübhəsiz ki, erməni kəşfiyyatından, erməni lobisindən gəlir. Çünki Azərbaycan əleyhinə bu qədər qatı radikal formada əsassız və şər böhtandan ibarət təbliğatın aparılması yalnız erməni maraqlarına və həmin o Əli Kərimlinin, Sevinc Osman qızın, Qənimət Zahidin və digərlərin yer aldığı erməni üçbucağına xidmət etmiş olar, onların maraqlarını təmin etmiş olar. Əziz dostlar, əziz izləyicilər, artıq bir daha görürsünüz ki, Əli Kərimlinin başçılıq etdiyi erməni üçbucağı kimlərə işləyir, nəyə xidmət göstərir. Onların fəaliyyətinə qiymət vermək isə sizin öhdəliyinizdədir. Azərbaycan ictimaiyyəti artıq bu cür erməniləşmiş 5-ci kolona dərsini verməli, yerini göstərməlidir. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmasa kim onun başına olur? Elə İlham Əliyev yaxşı.